Baxın, duanın ən kamil forması Allah həmd-sənadan sonra Peyğəmbərə salavatla başlamaq, ortasına salavat demək və sonunda da salavat demək. Çünki dua bu halda bir qanat kimi səmaya uçar. Nə gözəl bir söz. O zaman cavanlar mağaraya sığındılar və dedilər, ey Rəbbimiz, bizi öz tərəfindən bir mərhəmət ver və işimizdə bizim üçün bir çıxış yolu ver. Baxın, Allah da bu ayda onların nə adını, nə də kimlər olduğunu dedi. Onların dua və təvəkkülünü Allahın adlarını, sifətlərini anaraq ona yönəlmələrini zikr etdi. Çünki əsas da budur. Baxın, ey uçsuz bucaqsız xəzinələrin sahibi, ey səxavəti bor olan məlik, hər şeyin sahibi, ey neymət qapısı açıq olan Rəbb, sənə fağırlı və ehtiyat içindən səslənirəm. Sənin qullarına olan lütfünü geniş et və lütfünü aydın şəkildə ver bizə. Çünki sənin mərhəmətin qarşısında heç bir şey kiçik deyil. Baxın, dualarda belə demək. Yəni, bir adam köməksiz, çarəsiz, qapılar üzünə bağlı idi, ticarətlə məşğul idi, hər sıxılmışdı. Bir gün yol gedərkən, yəni, quldurlar onu tutdular. Dedi ki, mal mülkün götürün, məni tərk edin. Dedilər ki, xeyr, onsuz da mal mülkün bizidir. Səni bizi öldürmək istəyirik. Dedi ki, o zaman mənə imkan verin, dəstəmaz alım, bir 4 rükət namaz qılım. Dedilər, istədiyin qədər qıl. Və son səcdəsinə belə dua etdi. Ey ərşin sahibi olan Allah, səndən heç kimin gücü yetirə bilməyəcəyi izzətinlə, heç kimin qarşısını ala bilməyəcəyi mülkünlə, ərşinin dirəklərini titrədən nurunla istəyirəm. Bu oğlunun şərindən məni qorumağını istəyirəm. Ey Muğis, ya Muğis, ya Muğis, ya Muğis. Yəni, ey Muğis, yəni nemətlərini bol-bol verən. Bu sözləri 3 dəfə təkrar etdi. Allah onu inədi, xilas etdi. Baxın.